Moskvada hüquq mühafizə orqanlarının əməkdaşları sənədləri yoxlayarkən Interpol xətti ilə axtarışda olan Əl-Qaidə yaradıcısını yaxalayıblar. Misyaz Lentaroya istinadən xəbər verir ki, bu barədə Maş Telegram kanalı məlumat yayıb. Telekanalın məlumatına görə, təhlükəsizlik qüvvələri Miçurinski prospektində şübhəli şəxsi saxlayıb və ondan sənədlərini tələb ediblər. Pasportunu yoxlayan zaman məlum olub ki, saxlanılan şəxs hələ 2013-cü ildə Suriyaya gedib və Əl-Qaidənin yerli qolu olan Cəbhət Ən-Nusraya qoşulmuş 37 yaşlı terrorçudur. 2019-cu ildə Azərbaycanda məhkəmə həmin şəxsin həbsinə order verib, lakin onu yaxalamaq mümkün olmayıb. O, Qazaxıstan vasitəsilə Rusiyaya qaça bilib. Məlumatda qeyd olunur ki, saxlanılan şəxs Azərbaycanda cinayətkar birlik təşkil etməkdə və silahlı qruplar yaratmaqda ittiham olunur. Zərin Tac Mayıs qızı Heydər Həsənli, Misya TV.